Salam dostlar, bu gün sizlərlə birlikdə Free Fire'da yeni güncəlləməli və yeni xəritəni göstərəcəm. Xəritə deyəndə yeni moddur. Dostlar, girdik Free Fire'a və əvvəlki maplar üçün darıxmışam. İşdəsiz. Şimdi düzü değişecek. Dostlar yeni şöyle maksimumdur. Yani adamım budur. Yine şey gəlir. Rek kutusu gəlir yine. Buradan fres aldım. Ve dostlar gördüğünüz gibi burada xəritələrə girirəm. Takım çatışması var. Nev yani təzədir. Ve oyuna başlayıram. Oyunda tam olarak 8 nəfər olacaq. 8 nəfər olacaq. Biz 4-ümüz olacaq və onlar 4 olacaq. Görək videoda. 4-üm çubuğu təzə xəritə gəlib. Tez oyuna girdim video çəkməyə. Usta görürüz kimi. Bu da gördüğünüz gibi ve oyuna başlayanda öz atmış. Gördüğünüz gibi yine oyunum çöküldü. Bu her video seçende çöküldü dostlar. Şimdi bakın dostlar. Bu dostlar çıksaydı ne bir şey. Burası iki tane. Kimse tanışır. Adam. Botlar. Gördüğünüz gibi öldüm. Ama hala ölmüş sayılmıyorum. Çünkü 7 round var. Yani üçünü biz kazandıksa onlar 4'ünü kazanmalıdırlar. Yoksa oyun kurtarır. Adam. Ha, öldü. Gördüğünüz gibi kazandı ve pul geldi. Dostlar kazandık ve pul geldi. Ben buradan P90'ı götürüm ki
AVM ilə MP40 Apple yığmaq istəyirəm. Həmişə elə taktik eləyirəm. Getdik. Evin üstünə çıxıb tarayacağım. Bu yeni çökmədi dostlar. Arxalayacağım dostlar. Kim olsa ne düşüyorlardı. Dostlar, AVM'ye pul çatır ve götürürüm yoksa yok. Ben hedim bulma lazım olur. Ona göre bulma götürürüm. Beş tane bulma götürdüm. Başlayalım. Onlar hələ aşağıdadır. Yerə saldım. Biraz da bunu çıxdım. Qaldırıblar. Dostlar, öldürmüşdüm, qaldırdılar. Ona görə biraz şeyim düşdü. Öldürmə səviyyəm. Öldürmə adamlarım düşdü. Biz burdan bir dənə yerləş götürəcəm. Sıfırdı. Aha, orada adam var. Oo, bir tane headshot yedi. Ayda, tam bir tanesini vuracaymış. Dostlar, 2 tanesini, 3 tanesini öldürdü. Orada yazılır. Tuttuk. Ve oyunu kazandık. Şuraya böyle vurayım. Ve görüm istedim, adamı öldürmüşüm. Dostlar, əslində çox öldürmüşdüm, yəni 3-4 dənə, amma hamısını gəlib qaldırdılar və mənim öldürlərimi, öldürmələrimi əllərinə aldılar. Və dostlar, sağ olun dostlar, videomu bura qədər kanalıma abunə olmağı və
like atmağı, Instagram'dan takip eləməyi unutmayın dostlar. Və Instagram'ın da adı ff.daxət Məhəmməd Daxət ff.daxət Məhəmməd Daxət dedi. Sağ olun dostlar. Sağ olun, sağ olun.